We would like to be, in the middle of this process. We can still support for them to receive this aid. Mən xəbər aldım ki, onlar artıq bizdə olan məlumata görə orada çörəyi kartla alırlar. Bu bizi narahat etməyə bilməz. The information that I have received is that I heard that they are having difficulties buying bread, and of course this issue worries us. İndi nə dərəcədə bu həqiqət deyil, nə dərəcədə bu ehtiyac varmı buna? Amma yenə də sual yaranır. Əgər bu problem varsa, bir neçə kilometr məsafədə biz oradayıq və o krizisi, o çətinlikləri aradan götürməyə, yəni ki, bir gün ərzində mümkündür. Of course, the reality of this situation is still, it might be under question, but again, we are so close to them and we are ready to help in this situation. Like, we can solve this problem in a day. Bir daha deyirəm, biz qeyri-siyasi təşkilatıq, qeyri-hökumət təşkilatıq. Biz ora xoş niyyətlə gəlmişik. Bizim beynəlxalq tərəfdən tanınmış emblemlərimiz var, qızıl aypara və qızıl xaç. Biz bir hərəkatın tərkib bir hissəsiyik. Yəni ki, biz çox gözləyirdik ki, bu iş Xankəndi əhalisi tərəfindən müsbət qarşılanacaq. Amma əfsuslar olsun ki, belə olmadı. I would like to restate that we are a non-governmental organization. We do not take part in any governmental activities. We are only there for humanitarian purposes only, and our emblems are accepted in all over the world. Unfortunately, our aid was not welcomed by their residents, but we are still hopeful. Ona görə biz yenə demək istəyirəm ki, niyyətimiz xoşməramlıdır. Biz ümid edirik və inanırıq ki, bizim bu humanitar layihəmiz, aksiyamız öz müsbət həllini tapacaqdır və gələcəkdə iki xalqın arasında yaxşı bir sülh platforması yaranmasına xidmət edəcəkdir. We are hopeful and we believe that this issue will be solved soon and two nations will be able to two nations will be able to solve these issues peacefully. Və son çıxışımda bir məsələni qeyd etmək istəyirəm ki, siz bilirsiniz ki, bu yaxınlarda Türkiyədə böyük bir zəlzələ baş verdi. Lastly, I would like to talk about another thing, and this is regarding the earthquake that occurred in Turkey. 10 minlərlə insan dünyasını dəyişdi. Thousands of people passed away. Və siz Türkiyə ilə Ermənistan arasında olan münasibətləri də hamınız bilirsiniz ki, çox gərgindir. You also aware of the situation between Turkey and Armenia, that it's intense. Sərhədlər bağlanıb, diplomatik münasibətlər yoxdur. The borders are closed. There's almost no diplomatic relationship. Amma buna baxmayaraq Ermənistan Türkiyəyə humanitar yardım etdi. Even though, despite all this, Armenia sent humanitarian aid to Turkey. Başda onların Xarici İşlər Naziri Türkiyəyə səfər etdi və humanitar yardımları insanlara çatdırdı. Their prime minister visited Turkey and delivered the humanitarian aid from Armenian people. Türkiyədə heç kimin ağlına gəlmədi ki, orada betonlardan sərt qoysun, nümayişlər keçitsin və Ermənistandan göndərilən humanitar yardımı rədd eləsin. Heç birinin belə ağlına gəlmədi. No one in Turkey thought about any kind of blockade, or they didn't have any kind of oppositions regarding this aid. So they welcome this humanitarian aid. Bir insanlıq, bir humanist aksiya kimi bu qəbul olundu və hesab edirəm ki, bu çox düzgün bir addım idi. This was accepted as a humanitarian step, humanitarian action, and I do believe that this was the right thing to do. Baxmayaraq ki, Ermənistanın konstitusiyasında və onların digər qanunverici orqanlarında Türkiyə olan birbaşa olaraq ərazi iddiası var. Even though Armenia does clearly have territorial request from Turkish land, and this is reflected in their constitution and in their law and regulations. Bu qədər. Mən sizə güman edirəm ki, kifayət qədər məlumat verdim. Əgər sizin əlavə suallarınız,
fikirləriniz varsa, sizi çox böyük məmnuniyyətlə eşitməyə hazıram. This is all from my side, but of course, if you have any other questions, I would like to. How did Azerbaijan help in Turkey? Your Red Crescent Society, how did you help in Turkey? Have you been to Turkey in the earthquakes areas? What is your impression and what's going on right now? Can you update us on that situation? Milli cəmiyyət olaraq Türkiyədə baş vermiş zəlzələ vaxtı birincisi sizin təəssüratlarınızı öyrənmək istəyirəm. İkincisi milli cəmiyyət olaraq siz hansı yardımı göstərdiniz bu zaman? Təəssüratımız bəllidir. Təbii ki, oradakı olan proseslərdən biz çox narahat olduq. Our impressions are obvious. Of course, we were highly affected by this situation in Turkey. Beynəlxalq Qızıl Xaç və Əhpər Hərəkatının tərkib üzvü olaraq bizim yenə ki fəaliyyət dairəmizin bir neçə istiqaməti var. As member of the International Red Cross and Red Crescent movement, our activity fields are different. Birinci istiqamət bilateral münasibətlərdir. Yəni Türkiyə ilə bizim aramızda olan əməkdaşlıq müqaviləsidir. First direction is our bilateral and mutual cooperation between other national societies. Buna uyğun olaraq biz xüsusi bir kampaniya elan etdik. Based on this, we started a special campaign in Azerbaijan. Və bu kampaniya nəticəsində, insanlardan yığımlar nəticəsində 420 min manat ora vəsait ötürdük. And as a result of this campaign, we were able to allocate throughout the donations 420,000 Azerbaijani manat, and this amount was sent to Turkish Red Crescent Society. İkinci istiqamət Beynəlxalq Qızıl Xaç və Əhpər Federasiyasının çağırışı oldu. The second direction was the call and appeal of International Federation of Red Cross and Red Crescent Societies. Orada da biz kiçik bir məbləğdə də olsa, yəni ki həm Türkiyə həm də ki Suriyədəki olan insanlara yardım etdik. And we were able to help to Turkey as well as people affected in Syria. So we did join the appeal by IFRC. You talked about the ICRC and Yerevan as your partners, but you look more like rivals. You have two rival aid convoys both waiting at the border. How can you call them your partners? Aren't you operating entirely separately to them and in fact in competition with them? Siz Yerevanda olan Beynəlxalq Qızıl Xaç Komitəsini necə öz partnyorunuz kimi təqdim etdiniz? Mən düşünürəm ki, siz daha çox düşmən mövqeyindəsiniz, yəni daha çox rəqib mövqeyindəsiniz. Bizim hərəkatda nə düşmən, nə rəqib, nə necə ki mənfi bir partnyorluq yoxdur. Bu fəlsəfə bizdə yoxdur. In our movement, we don't have such kind of terms as rivals or we are humanitarian organizations, so we don't have this philosophy. Sonra sizin sualınızda bir yanlışlıq vardı. So there's another mistake in your question as well. Beynəlxalq Qızıl Xaç Komitəsinin burada Bakı ofisi mövcuddur. Mən onları nəzərdə tuturam. When I was talking about ICRC, I was talking about ICRC delegation in Azerbaijan. Okay, o cümlədən də Xankəndidə orada da bir Qızıl Xaç Komitəsinin ofisi var. At the same time, there's another office in Xankəndi, ICRC office in Xankəndi. Yəni bizim ora girişimiz olmadığı halda biz o humanitar yardımları Beynəlxalq Qızıl Xaç Komitəsinin vasitəsilə o insanlara çatdıra bilərdik ki, problem yaranmasın, yəni narahatçılıq olmasın. As we do not have access to Xankəndi at the moment, what I meant was that we could send this humanitarian aid to ICRC, our partners in ICRC, so they could deliver this humanitarian aid to the population in Xankəndi. It doesn't alter the fact that there's two different ICRC convoys both waiting at borders to go to the same place. I mean, that's insane. In Ağdam, you mean? Well, there's one from the Azerbaijani side and there's one coming from Yerevan. Okay. Xanım soruşur ki, bizim üçün çox qəribədir. Çünki eyni zamanda ICRC-nin də yardım konvoyları, onlar sərhəddə gözləyirlər və onları içəri buraxmırlar. Yəni bir dənəsi məsələn Yerevandan gəlir və onları Xankəndinə buraxmırlar. Yəni bu artıq siyasi məqamdır. Mən onlara heç açıq deyim ki, fikir söyləmək istəmirəm. Mənim missiyam, bizim missiyamız tamam ayrıdır. Biz bilirsiniz, fövqəladə hallar zamanı nəyin vasitəsilə və necə olursa olsun müxtəlif yollarla biz o yardımları ora çatdırmalıyıq. To be honest, this is a very
political point that you're making. So I don't even want to reply, because as a national society, we are only trying to think about our humanitarian, the need of the people and their humanitarian need. Həm də ki